Vətəndaşlar mənzillərini qorumaqda maraqlıdır, amma sığorta etdirməyə gəlincə nədənsə biraz ehtiyatlı davranırlar. Hansısa bədbaxt hadisə baş verəndə mənzil sahibləri evlərinə dəymiş ziyanı dilə gətirsələr də heç bir yerə müraciət edə bilmirlər. Çünki yaşayış mənzilləri və ya evlərini sığortalatmağa maraq göstərməyiblər və ya bu məsələyə ciddi yanaşmayıblar. Son illər bu kimi halların artması artıq hər kəsi narahat etməyə başlayıb, amma bununla bağlı artıq vəziyyət dəyişib. Belə ki, yaşayış evləri və mənzillərin icbari sığortalanmasında artım müşahidə edilir. Səbəbini sıradakı video materialdan biləcəyik. Ötən il daşınmaz əmlakın sığortası ilə bağlı sığorta şirkətləri tərəfindən vətəndaşlara göndərilən bildirişlər bu sahədə xeyli canlanmaya səbəb oldu. Həmin bildirişlərdə 2020-ci ildən etibarən mənzilini sığorta etdirməyən vətəndaşların 30 manat cərmələnəcəyi qeyd olunurdu. Əksəriyyət cərmələnməmək üçün mənzilini və ya obyektini sığorta etdirdi. Onun nəticəsində ümumi mənzil fondunun 16% ölkə üzrə sığortalandı. Yəni bu kifayət qədər böyük rəqəmdir. Biz bu sığorta bürosu qərarlıdır ki, bu sahədə bir ciddi irəliləyiş əldə edilsin və deyək, cərimə mexanizmi işləsin. Sığorta şirkətləri tərəfindən bu ilin yanvar ayı ərzində daşınmaz əmlakın icbari sığortası üzrə 10 milyon manatdan çox sığorta haqqı yığılıb. Halbuki ötən ilin yanvarında yığımlar cəmi 4 milyon manat olmuşdu. Sığorta yığımlarındakı 70%-li artıma səbəb kimi cərimələnmə ilə bağlı göndərilən bildirişlər göstərilir. Lakin vətəndaşların hələ ki cərimələnməyəcəyi açıqlandıqdan sonra sığorta yığımları azalmağa başlayıb. Sığorta sahəsi üzrə ekspert İlkin İbrahimovun sözlərinə görə bəzən hadisə baş verdikdən sonra vətəndaşlar sığorta pulunu almaqda çətinlik çəkir. Sığorta hadisəsini sübut etmək üçün sığorta şirkətləri daha çox arayışlar vətəndaşlardan tələb edirlər. Hansı ki, sorğu verib aylarla həmin demək arayışları gözləyirlər. Ekologiyadan, geologiya idarəsindən, mənzil kommunal təsərrüfat birliklərindən və s. Yəni demək olar ki, onlarla arayış tələb edirlər. Bu da təbii ki, vətəndaşların narazılığına səbəb olur. Amma buna sığorta şirkətlərini vadar edən mövcud qanunvericilikdir. Deyək ki, tənzimləyicinin tələbləridir. Çünki əgər sığorta hadisəsi baş veribsə, müvafiq icraçılmaq orqanlarının mütləq sənədi olmalıdır. Güman edirəm ki, bununla bağlı həm sığorta şirkətləri, həm icbari sığorta bürosu, həm də deyək ki, bu sığorta hadisəsinə bağlı müvafiq qərarı verən icraçılmaq orqanı arasında elektron məlumat mübadiləsinin və inteqrasiya prosesinin maksimum sürətləndirilməsi gələcəkdə belə neqativ halların aradan qalxmasına səbəb ola bilər. Qeyd edək ki, hazırda daşınmaz əmlakın icbari sığortası Bakı şəhərində 50 manat, Sumqayıt, Gəncə, Naxçıvan şəhərlərində 40 manat, digər bölgələrdə isə 30 manatdır. Səbuhi Turan, Rahil Bəhlulzadə, ATV xəbər.